Quba, Qusar, Xaçmaz, Şəki, Zaqatala, Qax, Lənkəran, Astara və Lerik rayonlarında kənd turizmi sahəsində yeni sahibkarlıq subyektləri yaradılacaq. Layihə çərçivəsində adı çəkilən rayonlarda daha 50 sahibkarlıq subyektinin təsis olunması nəzərdə tutulur. Bu məqsədlə layihəyə müraciət edən uyğun namizədlərin seçimi aparılacaq, sonra turizm və xidmət sahələri üzrə müvafiq biliklərə yiyələnmələri üçün vətəndaşlara peşəkar təlimlər keçiriləcək. Turizm obyekti kimi istifadə olunacaq ərazidə təmir işləri görüləcək və lazımi avadanlıqlarla təchiz olunacaq. Dünyada da praktikaya baxsaq, kənd yaşıl turizmi birinci növbədə xarici turistlərin marağına səbəb olan bir turizm növüdür. Kənd evlərində birbaşa ev sahibi ilə kontakt quraraq turist həmin evdə qalır, kənd yaşayışını, kənd həyatını öz gözləri ilə görə bilir. Burada yataq növlərindən tutun, otaqların bəzədilməsi, otaqların şəraiti, hamam otaqlarının vəziyyəti və s. hamısı kompleks şəkildə standartlara cavab verməlidir ki, turist burada rahat şəkildə qala bilsin, rahat şəraitdə öz istirahətini təmin edə bilsin. Layihə kənd turizminin inkişafı, yeni sahibkarlıq subyektlərinin yaradılması, əhalinin özünü məşğulluğunun təmin edilməsi və yerli icmaların rifahının yaxşılaşdırılması məqsədi ilə həyata keçirilir. Yerli və xarici turistlərə xidmət göstərən kənd qonaq evləri sakinlərin gəlirlərinin artmasına və məşğulluqlarının təmin olunmasına, rayonda sahibkarlığın inkişafına öz töhfəsini verir. Turizm şirkətlərinə də mütəmadi belə müraciətlər olunur. Ümumiyyətlə, son zamanlar turistlər otellərdən çox məhz günlük evlər kirayəliyirlər. İnsanlar yəni rayona getdiyi hallarda əsasən də yerli turistlər orqanik məhsullara, orqanik məkanlarda qalmağa daha çox üstünlük verirlər. Bu da düşünürəm ki, tezliklə populyarlaşacaq Azərbaycanda. Yəni buna tələbat daha çoxdur. Evlərin qiymətləri otellərə nisbətən daha aşağı hesablanır. 20-25 manatdan bir günlük başlayır və yuxarıya qədər dəyişir. Bu bölgələrə görə də fərqlənə bilər. Daha populyar bölgələrimiz var ki, yəni Cənub zonası, Qax Şəki kimi dediyimiz rayonlar və Quba Qusar kimi adlanan rayonlardır. Bunlarda daha yüksək qiymətləndirilir evlərin qiymətləri. Onu da deyək ki, ilk dəfə bu tipli layihə İsmayıllı rayonunun Buynuz, Xanəgah, Topçu, Təzəkənd, Sumağanlı kəndlərində və Lahıç qəsəbəsində həyata keçirilib. Layihə çərçivəsində İsmayıllıda 15 kənd qonaq evi yaradılıb. 300 nəfərə yaxın kənd sakini sahibkarlıq və özünü məşğulluq imkanları barədə məlumatlandırılıb. Bununla da 15 ailədən olan 40 nəfərə yaxın qadının və gəncin məşğulluğu təmin edilib. Çinarə Vaqif, Zaur Haşimov, Tele Səhər.